Bayramınız mübarək olsun. Sizin bayramınız. Sizi təbrik edirəm. Bütün xalqımızı, millətimizi təbrik edirəm. İndi isə sizinlə görüşərkən bütün Azərbaycanın jurnalistlərini təbrik edirəm. Media çalışanları təbrik edirəm. Sizə can sağlığı arz edirəm. Yaxşı-yaxşı yazılar yazarsınız, verilişlər verəsiniz, həyatımızın reallığını əks etdirəsiniz. Sizə can sağlığı arz edirəm. Mən sizə sual vermək istəyirəm. Keyfiniz necədir? Hüseyin Səviyyədə. Necə yaşayırsınız, yaxşısınız? Şükür Allah'a. Da? Maaşınız falan hamısı var da. Da? Maddi çətinliyiniz yoxdur ki. Sizə bir köməyim lazımdır, yoxsa yox. Sizin sağlığınız Azərbaycan xalqına köməkdir, cənab prezident. Çox sağ olun. İndi bizdə görürəm ki, yaxşı jurnalistlər yetişir, gənc. Həm qızlar, həm oğlanlar. Və siz müasir tipli jurnalistlərsiniz. Bu məni sevindirir. Sizin kimləri mən istəyirəm, çox olsun ki, o mürtəcək xasiyyətli jurnalistlər aradan çıxsınlar. Onlar bizim bugünkü cəmiyyətə, dünyavi dövlətə, bugünkü cəmiyyətə və bizim qərblə münasibətlərimizə uyğun deyirlər. Amma siz görürəm, bu barədə yaxşı yetişirsiniz. Mən istəyirəm, siz daha da mükəmməl olasınız, öz biliyinizi artırasınız. Savadınızı artırasınız. Bilikləriniz yaxşıdır. Çünki bəzən mən televizyada baxıram, ayrı-ayrı temalara siz demək, haqqında söhbət aparırsınız, ya fikirlər bildirirsiniz. Görürəm ki, siz bu gündəlik dünya mətbuatını izləyirsiniz, məlumatları alırsınız və onlardan dərhal istifadə edirsiniz. Mən bunu çox müsbət qiymətləndirirəm.